İslamabadda Pakistan Milli Günü münasibətilə hərbi parad keçirilib. Tədbirdə Pakistan Prezidenti Arif Alvi, Quru Qoşunları Komandanı General Qamar Kavit, Bacva, hökumətin üzvləri, deputatlar, ictimaiyyətin nümayəndələri iştirak ediblər. Hərbi paradda tank, radar və hava hücumundan müdafiə sistemləri, ballistik raketlər, helikopterlər, döyüş təyyarələri nümayiş etdirilib. Arif Alvi bu münasibətlə Pakistan xalqını təbrik edib, ölkənin güclü bir dövlətə çevrilməsi istiqamətində görüləcək işlərdən danışıb. Dünya dövlətlərinin diqqətini Hindistanın Kammu və Kəşmirdə törətdiyi qanunsuzluqlara yönəldən dövlət başçısı deyib ki, biz bu bölgələrdə yaşayan insanlara həmişə dəstək olacaq. Dövlət başçısı Şərqi Asiyada sabitliyin qorunması üçün Kəşmir məsələsinin həllinin vacib olduğunu vurğulayıb. Sonunda Pakistanın müxtəlif əyalətlərindən gələn rəqs kollektivlərinin iştirakı ilə böyük konsert proqramı keçirilib.